Azərbaycanda akredit olunmuş diplomatik korpus və xarici təşkilatların nümayəndələrindən ibarət 100 nəfərə dək heyət Füzuli və Şuşaya səfər etdi. Məqsəd işğaldan azad edilmiş ərazilərimizdə mövcud vəziyyətlə onları yerindəcə tanış etmək, eləcə də ermənilərin 30 il ərzində törətdikləri vandalizm aktlarını, Azərbaycan xalqının maddi və mənəvi irsinin talan və məhv edilməsi siyasətini nümayiş etdirmək idi. Qeyd edək ki, diplomatların Qarabağ səfəri Prezident İlham Əliyevin tapşırığına əsasən xarici diplomatik korpusun nümayəndələrinin işğaldan azad edilmiş ərazilərə tanışlıq səfərlərinin təşkili çərçivəsində baş tutub. Səfərdə Türkiyə, Pakistan, İtaliya, Avstriya, İsveç, Polşa, İsrail, Çin, Yaponiya, Malayziya, Cənubi Koreya, Belarus, Ukrayna, Braziliya, Meksika, Səudi Ərəbistanı, Qətər, Əlcəzair və digər ölkələrin səfirləri, həmçinin BMT-nin qaçqınlar üzrə Ali Komissarlığının və Ümumdünya Səhiyyə Təşkilatının nümayəndələri iştirak ediblər. Əcnəbi diplomatların işğal dövründə ermənilərin talançılıq siyasəti və işğaldan azad olunmuş ərazilərdə Azərbaycanın həyata keçirdiyi bərpa quruculuq prosesi ilə tanış olmaq imkanı yaranıb. Amma təəssüflə qeyd etməliyik ki, ATƏT-in Minsk qrupunun həmsədri olan dövlətlərin təmsilçiləri bu səfərə qatılmadılar. Diplomatik korpusun səfəri və səfərə qatılmayan ölkələrin məramı barədə müzakirələrimizi millət vəkili Elşad Mirbəşiroğlu ilə davam etdirəcək. Xoş gəlmişsiniz, Elşad müəllim. Xoş gördük. Elşad müəllim, Qarabağ səfərində 46 dövlətin səfiri və müvəqqəti işlər vəkili, həmçinin 50-yədək dövlətin diplomatik korpus nümayəndələri və xarici təşkilatların nümayəndələri iştirak edib və indiyədək ən böyük miqyasda səfər təşkil olundu Qarabağa, işğaldan azad olmuş ərazilərə. Bu səfər barədə sizin fikirlərinizi öyrənmək maraqlı olardı. Buyurun. Təbii ki, diplomatik korpus nümayəndələrinin, dünyanın aparıcı kütləvi informasiya vasitələrinin, təmsilçilərinin İşğaldan azad olunmuş ərazilərimizə intensiv səfərlərinin təşkil olunması mühüm əhəmiyyət kəsb edir. Və bu əhəmiyyəti əsasən iki istiqamətdə nəzərdən keçirmək olar. Birincisi, erməni vandalizminin, Ermənistanın işğalçılıq siyasətinin xalqımıza və dövlətimizə qarşı törətmiş olduğu təxribatların izlərini dünya ictimaiyyətinə çatdırmış oluruq. Və nəzərə almaq lazımdır ki, bu bizim son illərdə həyata keçirdiyimiz hücum diplomatiyasının daha səmərəli davamıdır. Çünki vaxtı ilə biz hər hansı bir faktlara əyani olaraq söykənə bilmə imkanından məhrum olmaqla Ermənistanın işğalçılıq siyasətini dünyaya çatdırmağa çalışırdıq və bütün hallarda bu istiqamətdə çox böyük uğurlar qazanmış olduq. İntensiv olaraq həyata keçirdiyimiz hücum diplomatiyası Ermənistanın işğalçı dövlət obrazını dünyanın diqqətinə çatdırdı və qəbul etdirdi. Məhz bunun sayəsində biz vətən müharibəsində hərbi qələbəmizin siyasi komponentlərini formalaşdıra bildik. Məsələnin ikinci vacib tərəfi ondan ibarətdir ki, qısa zaman kəsiyində Azərbaycan işğaldan azad olunmuş ərazilərdə böyük quruculuq bərpa işlərini həyata keçirməkdədir. Bu, Azərbaycan dövlətinin iqtisadi gücünün göstəricisidir. Bildiyimiz kimi, dünyanın hətta ən güclü ölkələri belə müharibədən sonra uzun müddət iqtisadiyyatlarının bərpası ilə məşğul olurlar və hər hansı bir layihənin həyata keçirilməsi imkanına malik olmurlar. Bunun əksinə olaraq, Azərbaycan həm böyük tarixi qələbə qazandı, torpaqlarını işğaldan azad etdi, həm də vətən müharibəsində qələbənin ardınca işğaldan azad edilmiş ərazilərimizdə miqyaslı bərpa quruculuq işlərini həyata keçirməyə başladı. Xatırlatmaq istəyirəm ki, hələ ötən il, oktyabr ayının 29-unda Azərbaycan Prezidenti tərəfindən Azərbaycanın işğaldan azad olunmuş ərazilərində müvəqqəti xüsusi idarə etmənin təşkili haqqında sərəncam imzaladı. Bu da artıq Azərbaycan Prezidentinin işğaldan azad olunmuş ərazilərimizlə bağlı ilkin strateji addımlarının elementinin göstəricisiydi və onun ardınca işğaldan azad olunmuş ərazilərimizdə geniş miqyaslı həm infrastruktur yaradıcılığına, həm də ki, bərpa quruculuq işlərinə başlanıldı. Təbii ki, xarici nümayəndələr Azərbaycan dövlətinin potensialını bir daha müşahidə etməklə öz ölkələrində bu istiqamətdə
bir informativ təsəvvürlər də formalaşdırırlar. Belə olan halda Azərbaycanla əməkdaşlıq etmək istəyən ölkələrin arealı da əhəmiyyətli dərəcədə genişlənir. Bildiyimiz kimi, müasir mərhələdə Azərbaycan demək olar ki, dünyanın bütün ölkələri ilə səmərəli əməkdaşlıq sistemi qurub. Amma dünya dövlətləri gördükdə ki, Azərbaycan müharibədən sonra öz ərazilərini fəal şəkildə qurmağa başlayıb, orada infrastruktur obyektlərinin yaradılmasına başlayıb. Təbii ki, bu ölkələr iqtisadi potensialı yüksək olan Azərbaycanla daha yaxından yeni istiqamətlər üzrə əməkdaşlıq etməkdə maraqlı olacaq. Hesab edirəm ki, işğaldan azad olunmuş ərazilərimizə diplomatik korpusun təmsilçilərinin səfərlərinin intensiv təşkili məhz bu iki istiqamətdə Azərbaycanın mövqelərinin qəbul olunması, möhkəmləndirilməsi baxımından çox böyük əhəmiyyət kəsb edir. Həm də Eşad müəllim, bu o deməkdirmi ki, həmin bu dövlətlər Azərbaycanın haqlı mövqeyini dəstəkləyirlər? Bildiyimiz kimi, münaqişənin mövcudluğu dövründə bizim çatmaq istədiyimiz əsas hədəflərdən biri də ondan ibarət idi ki, münaqişə vəziyyəti haqqında dünya ictimaiyyətində obyektiv təsəvvürlər formalaşdıraq. Yəni, dünya ictimaiyyəti qəbul etsin ki, Ermənistan işğalçı dövlətdir və Azərbaycan torpaqlarını işğal altında saxlayır. Təbii ki, son illərdə bu istiqamətdə biz çox böyük uğurlar qazandıq və belə səfərlər də bir daha münaqişə vəziyyətində Azərbaycanın obyektiv mövqeyə malik olması haqqında artıq bundan öncə formalaşdırmış olduğumuz təsəvvürləri daha da möhkəmləndirir. Və təbii ki, Azərbaycan münaqişə vəziyyətində haqlı, ədalətli mövqeyə malik olmaqla yanaşı, münaqişənin dinç vasitələrlə tənzimlənməsi istiqamətində də üzərinə düşən bütün addımları atmış oldu və bununla da Azərbaycan həm də özünün beynəlxalq təhlükəsizliyə, regional təhlükəsizliyə, sülhə, böyük töhfə vermək istəyində olan dövlət obrazını, imicini yaratmış oldu və möhkəmləndirdi. Təbii ki, bütün bunlar Azərbaycanın dünya miqyasında nüfuzunun yüksəlməsinə xidmət edir. Bütün istiqamətlərdə, yəni təkcə iqtisadi sahədə deyil, digər istiqamətlərdə, xüsusilə də beynəlxalq təhlükəsizliyin təmin olunması istiqamətində Azərbaycanla əməkdaşlıq etmək dünya ölkələrinin böyük əksəriyyəti üçün prioritet təşkil edir və biz bunun əyani nümunələrini də görməkdəyik. Eşad müəllim, diqqət çəkən məqamlardan biri də ATƏT-in Minsk qrupunun həmsədrlərini təmsil edən dövlətlərin nümayəndələrinin bu səfərdə iştirak etməməsi oldu. Münaqişənin həli istiqamətində heç bir addım atmayan fəaliyyətinin məqzə əsasən quru səfərlərdən ibarət olan, bax bu ATƏT-in Minsk qrupunun həmsədrləri bununla nə demək istəyib? Ola bilərmi ki, onlar İrəvanla körpüləri yandırmaq istəmirlər? Xatirə xanım, ATƏT-in Minsk qrupu 1992-ci ildən fəaliyyətdədir və bu qrupun yaradılması motivi Ermənistan-Azərbaycan münaqişəsinin dinç vasitələrlə tənzimlənməsindən ibarət olub. Amma təəssüf ki, mövcud olduğu dövr ərzində ATƏT-in Minsk qrupu münaqişənin tənzimlənməsi istiqamətində nəticəyə aparacaq bir addım da olsun ata bilmədi. Bunun başlıca bir səbəbi var. Bu səbəb də ondan ibarətdir ki, ATƏT-in Minsk qrupu Ermənistan-Azərbaycan münaqişəsi haqqında obyektiv mövqe sərgiləməyib. Ümumiyyətlə nəzəri yanaşmış olsaq, istənilən münaqişənin tənzimlənməsi prosesinə vasitəçi qismində cəlb olunan üçüncü tərəf hər şeydən öncə münaqişə vəziyyəti ilə bağlı obyektiv mövqe sərgiləməlidir. Əgər vasitəçi münaqişə vəziyyəti ilə bağlı obyektiv mövqe sərgiləmirsə, təbii ki, o münaqişənin səmərəli tənzimlənməsi istiqamətində hər hansı bir nəticəyə nail ola bilməz. ATƏT-in Minsk qrupu da təəssüf ki, Ermənistan-Azərbaycan münaqişəsi vəziyyəti ilə bağlı bu günə qədər obyektiv mövqe sərgiləmədi. Yəni, ATƏT-in Minsk qrupunun sərgiləyəcəyi obyektiv mövqe ondan ibarət olmalı idi ki, Ermənistan öz adı ilə, yəni işğalçı dövlət kimi adlandırılsın. Amma ATƏT-in Minsk qrupu və ATƏT-in Minsk qrupunun ayrıca olaraq həmsədr ölkələri bu günə qədər bir dəfə də olsun Ermənistanı işğalçı dövlət adlandırmayıb. Elə Minsk qrupu post-münaqişə mərhələsində də
sərgilədiyi mövqəyə uyğun olaraq, yenə də görünən ondan ibarətdir ki, regionda sadəcə olaraq öz mövcudluğunu təmin etməyə çalışır. Yəni, münaqişə ayrı-ayrı dövlətlərin bu və ya digər coğrafiyada maraqlarının qorunması aləti rolunda da çıxış edir. Və təsadüfü deyildir ki, 30 ilə yaxın bir müddətdə Ermənistan-Azərbaycan münaqişəsinin tənzimlənməsi istiqamətində bir addım atılmadı. Bu baxımdan mən hesab edirəm ki, növbəti mərhələdə, yəni artıq post-münaqişə mərhələsində ATƏT-in Minsk qrupu regionda sülhün və təhlükəsizliyin təmin olunması istiqamətində müəyyən töhfələr verə bilər. Yəni onlar münaqişənin tənzimlənməsinin yenidən ATƏT-in Minsk qrupunun formatına qaytarılması ilə bağlı müəyyən mövqələr də sərgiləyirlər. Amma cənab prezidentin də qeyd etdiyi kimi artıq münaqişə mövcud deyil. Biz bugün post-münaqişə mərhələsindən danışırıq və ATƏT-in Minsk qrupu da elə ATƏT-in başlıca missiyasına uyğun olaraq, yəni əməkdaşlıq və təhlükəsizlik missiyasına uyğun olaraq Cənubi Qafqaz regionunda təhlükəsizliyin və sülhün təmin olunması istiqamətində addımların atılmasına dəstək ola bilər. Və bildiyimiz kimi, bu da yenə ATƏT-in ümumilikdə bir təşkilat olaraq əsas missiyasına uyğundur. Azərbaycan regionda yeni əməkdaşlıq platforması təşəbbüsü ilə çıxış edir. Və bu təşəbbüs region dövlətlərinin biri-birinə inteqrasiyasını, qarşılıqlı əməkdaşlığını təmin etməklə yanaşı, ayrıca olaraq sülhün təmin olunmasının, təhlükəsizliyin etibarlı təmin olunmasını şərtləndirəcəkdir. Və təbii ki, ATƏT-in bu istiqamətdə göstərəcəyi fəaliyyət Azərbaycan tərəfindən alqışlanar. Yəni, Azərbaycanın mövqeyi də ondan ibarət oldu ki, ATƏT bundan sonra Cənubi Qafqaz regionunda əməkdaşlığın inkişaf etdirilməsində, sülhün təmin olunmasında fəaliyyət göstərə bilər. Eşad müəllim, 44 günlük müharibənin gedişində biz Fransanı gördük. Birləşmiş Ştatlar, Rusiya isə Azərbaycanın strateji tərəfdaşı rolunda çıxış eləyir, həm də Rusiya-Qarabağ münaqişəsinin nizamlanmasında qarant rolunda çıxış eləyir. Amma Rusiyanın burada mövqeyini, yəni həm sədr ölkələrin gəlməməyindən bağlı mövqeyini, mövqeyi başa düşülən deyil. Ümumiyyətlə, sizcə buna səbəb nədir? Mən hesab edirəm ki, bütövlükdə ayrı-ayrı həm sədrlər qismində deyil, ATƏT-in Minsk qrupu formatı yanaşmış olsaq, qrupun münaqişənin tənzimlənməsi istiqamətində hər hansı bir marağı heç vaxt olmuyor. Və bugün də biz bunun əlamətlərini görməkdəyik. ATƏT-in Minsk qrupunun həmsədr ölkələri az öncə qeyd etdiyim kimi münaqişə vəziyyətindən bir çox hallarda özlərinin marginal maraqları üçün istifadə etməyə cəhdlər göstəriblər. Və artıq regionda münaqişənin olmadığı halda onlar hansısa bir yolla özlərinin mövcudluqlarını təmin etmək yollarını axtarırlar. Və belə olan halda hesab edirəm ki, Azərbaycanın işğaldan azad olunmuş ərazilərinə ATƏT-in Minsk qrupunun həmsədr ölkələrinin səfər etməməsi bir daha aydın göstərir ki, bu qrup münaqişə vəziyyətindən əslində özlərinin maraqlarının təmin olunması aləti kimi istifadə etməyə çalışmışlar. Xatırlatmaq istəyirəm ki, hələ 2008-ci ilin mart ayında Azərbaycan tərəfinin təqdim etdiyi Azərbaycanın işğal altında olan ərazilərində vəziyyətə dair qətnamə BMT Baş Assambleyasında müzakirə olunurdu. Və BMT Baş Assambleyasına müzakirəyə çıxarılan bu sənədə iştirakçı dövlətlərin böyük əksəriyyəti yekdilliklə səs versələr də ATƏT-in Minsk qrupunun həmsədr ölkələri əleyhinə çıxış etdilər. Və burada paradoksal bir vəziyyət yaranır. ATƏT-in Minsk qrupunun həmsədr ölkələri bildiyimiz kimi BMT Təhlükəsizlik Şurasının daimi üzvləridir. Və 1993-cü ildə BMT Təhlükəsizlik Şurası tərəfindən Ermənistanın Azərbaycan ərazilərini intensiv işğalı ilə bağlı olaraq 4 qətnamə qəbul olundu. Əslində, həmin qətnamədə aydın mətnlə ifadə olunurdu ki, Ermənistan qoşunları, hərbi birləşmələri Azərbaycan ərazilərindən çıxmalıdırlar. İndi siz diqqət yetirin, BMT Təhlükəsizlik Şurasında vaxtilə Ermənistanın işğalçılıq siyasətini pisləyən qətnaməyə səs verən ATƏT-in Minsk qrupunun həmsədr ölkələri bugün post-münaqişə mərhələsində Azərbaycanın işğaldan azad olunmuş ərazilərinə səfər etmirlər.
Təbii ki, burada aşkar paradoksallıq özünü göstərir. Bu baxımdan mən hesab edirəm ki, Azərbaycanın bugün tətbiq etdiyi strategiya olduqca uğurlu strategiyadır. Biz beynəlxalq ictimaiyyəti post-münaqişə vəziyyəti həqiqətləri haqqında aydın məlumatlandırırıq. Azərbaycanın informasiya müstəvisində mövqələri ciddi şəkildə möhkəmlənməkdədir və təbii ki, Azərbaycan daha geniş əməkdaşlıq sistemi qurmaqla işğaldan azad olunmuş ərazilərimizə xarici sərmayələri də cəlb etməklə həmin coğrafiyada beynəlxalq təhlükəsizlik təminatını şərtləndirə biləcək. Və belə olan halda təbii ki, güclünün, yəni Azərbaycanın mövqələri dünyanın digər ölkələri tərəfindən də qəbul olunacaq. Yəni bunu yenə də Azərbaycanın yaratmış olduğu və yaradacağı şərait diktə edəcək. Aha. İnşallah mənim səfərdə iştirakdan imtina edən ölkələrlə bağlı hansı tədbirlər görülə bilər və yaxud görülməlidir? Mən hesab edirəm ki, həmin ölkələrlə bağlı Azərbaycan özünün siyasi mövqeyini ifadə edir. Və bu da uğurlu mövqedir, uğurlu gedişdir. Və təbii ki, həmin ölkələrlə biz əməkdaşlığımızı davam etdirməliyik, amma yenə də öz maraqlarımızın qorunması istiqamətində bugünə qədər atmış olduğumuz addımları davam etdirməliyik. Yəni, Azərbaycanı bugün tutmuş olduğu yolundan döndərəcək hər hansı bir güc mövcud deyil. Azərbaycan Cənubi Qafqaz regionunda yeni reallıqlar formalaşdırıb, bu reallığı dünyanın bütün ölkələri, həmçinin ATƏT-in Minsk qrupunun həmsədr ölkələri qəbul etməkdədir. Hesab edirəm ki, bu bizim strateji, taktiki qələbəmizdir və bu qələbənin verdiyi imkanlardan istifadə etməklə biz bundan sonraki addımlarımızı da uğurla, dəqiqliklə planlaşdıraraq atmalıyıq. Təşəkkür edirəm, İrşad. Mən çox sağ olun. Qonağımız millət vəkili Erşad Mirbəşiroğlu idi. Biz Azərbaycanda akreditə olunmuş diplomatik korpus və xarici təşkilatların nümayəndələrinin Qarabağa səfərini və bu səfərdə iştirakdan imtina edən ATƏT-in Minsk qrupunun həmsədri olan dövlətlərin təmsilçilərinin mövqeyini və gələcək aqibətini müzakirə edirdik. Görüşənədək.